Aygül xanım, qoruyaq ailəmizi mahnınız əla. Belə mahnınız var, qoruyaq ailəmizi. Durdan. Buna yalvarışdı mahnıdır. Yalvarış deyilim. Əslində onu mən alandım. Yox, sual başqadır, qoy deyim mi? Neçə-neçə ailə sizin o mahnından sonra boşanmaq fikrindən daşındı. Bu mahnıya görə hansısa qurum tərəfindən təşəkkürnamə ilə təltif olunmuşsunuz, yoxsa elə boşuna gedib? Elə valla boşuna getdi. Onda da ilk Pərviz onu reklam elədi ki, ailə məişət müğənnisi. Elə olaraq dayda efirlərə çağırdılar, sağ olsunlar. Əsas odur ki, ailənin içinə buraxırlar. Əsas odur, yox, onu oxudum, dayda boşandım. Mənə düşmədi, kimə düşübsə halal xoş olsun. Ən uzun müddətli nə qədər evli olmuşsunuz? İki dəfə evli olmuşam da. İki dəfə. Hansı uzun olub? Üç il bu. Bu? Birinci də təcrübə yox idi axı, burada təcrübə. Seda Sayan olacam da Azərbaycanda. O neynəmişdi Seda Sayan? Rekor qrup da evlənməkdə. Neçə dəfə? Deyirəm, mən flört yaşamıram ki, evlənirəm də. Düz edirsiniz, valla. Məncə 9 dəfə Seda Sayan tapın bir dənə sağ əli ilə. Var ələ. Birim mənəm.